keyifli xəbərləri qaçırtmamaq üçün kanalımıza abunə olun. Avqust ayında sosial ödənişlərlə bağlı mühüm açıqlama, Azərbaycan vətəndaşlarına sosial ödənişlərlə bağlı mühüm məlumat açıqlanıb. Dövlət Sosial Müdafiə Fondu tərəfindən verilən məlumata əsasən avqust ayı üzrə bütün müavinətlərin, təqaüdlərin, kompensasiyaların və ünvanlı dövlət sosial yardımlarının ödənilməsi avqustun 25-də həyata keçiriləcək. Bu barədə Dövlət Sosial Müdafiə Fondundan məlumat verilir. Beləliklə, avqust ayı üzrə ölkə ərazisində nəzərdə tutulan bütün sosial ödənişlərin yekunlaşdırılması təmin olunacaq. Sosial ödənişlər hər ay minlərlə vətəndaş üçün mühüm maliyyə mənbəyi hesab olunur. Xüsusilə sosial müdafiəyə ehtiyacı olan ailələr, müxtəlif kateqoriyalara aid şəxslər, sosial müavinət və təqaüd alan vətəndaşlar üçün bu ödənişlərin vaxtında həyata keçirilməsi böyük əhəmiyyət daşıyır. Dövlət Sosial Müdafiə Fondundan verilən son məlumatda məhz bu baxımdan diqqət çəkir. Məlumata görə, avqust ayı ərzində ödənilməsi nəzərdə tutulan sosial ödənişlərin hamısının avqustun 25-də yekunlaşdırılması planlaşdırılır. Burada mühüm məqam ondan ibarətdir ki, söhbət yalnız bir sosial ödəniş növündən getmir. Məlumatda müavinətlər, təqaüdlər, kompensasiyalar və ünvanlı dövlət sosial yardımlarının hamısının nəzərdə tutulduğu bildirilir. Bu isə o deməkdir ki, müxtəlif sosial ödəniş növlərindən yararlanan vətəndaşların avqust ayı üzrə ödənişləri həmin tarixdə tamamlanmış olacaq. Vətəndaşlar üçün sosial ödənişlərin vaxtında həyata keçirilməsi, xüsusilə ailə büdcəsinin planlaşdırılması baxımından əhəmiyyətlidir. Çünki sosial müavinət və digər ödənişlərdən istifadə edən ailələr gündəlik xərclərini, kommunal ödənişlərini, ərzaq alışlarını və digər zəruri ehtiyaclarını bu vəsaitləri nəzərə alaraq planlaşdıra bilirlər. Ona görə də sosial ödənişlərin hansı tarixdə həyata keçiriləcəyi ilə bağlı açıqlamalar vətəndaşlar tərəfindən xüsusi maraqla qarşılanır. Dövlət Sosial Müdafiə Fondu tərəfindən verilən məlumata əsasən avqust ayı üzrə bütün sosial ödənişlərin avqustun 25-də başa çatdırılması nəzərdə tutulur. Vətəndaşların diqqət etməli olduğu digər məqam isə ödənişlərin bank hesablarına və ya ödəniş üçün müəyyən edilmiş digər mexanizmlər vasitəsilə təqdim olması ilə bağlıdır. Bu səbəbdən sosial ödəniş alan şəxslərin öz hesablarını və ödəniş məlumatlarını vaxtında yoxlamaları tövsiyə olunur. Əgər ödənişlə bağlı hər hansı gecikmə və ya uyğunsuzluq müşahidə olunarsa, vətəndaşların aidiyyəti qurumlara müraciət edərək məsələni dəqiqləşdirməsi mümkündür. Hazırda əsas diqqət çəkən məlumat isə budur ki, avqust ayı üzrə ölkə ərazisində nəzərdə tutulan bütün sosial ödənişlərin yekunlaşdırılması avqustun 25-də planlaşdırılır. Bu açıqlama sosial müavinət, təqaüd, kompensasiya və ünvanlı dövlət sosial yardımı alan vətəndaşlar üçün mühüm məlumat hesab olunur. Xüsusilə sosial ödənişlərdən asılı olan ailələr üçün ödəniş tarixinin əvvəlcədən məlum olması ailə büdcəsinin daha düzgün planlaşdırılmasına imkan verir.